Toma Çagelişvilinin Mən sərhədi keçmədim, sərhəd məni keçdi filminin Marneoli belədiyəsinin Şaumyan kəndinin qaçqınlar mərkəzində nümayişi baş tutdu. Film 2008-ci il Rusiya-Gürcüstan müharibəsindən sonraki dövrü əks etdirir. Filmdə hadisələr işğal xəttinə yaxın ərazidə baş verir. 20 iyun Dünya Qaçqınlar Günü BMT tərəfindən qəbul edilib. Bu günlə əlaqədar olaraq Marneoli Bələdiyyəsi Meryanın təşəbbüsü ilə Şaumyan kəndində Toma Çagelişvilinin Mən sərhədi keçmədim, sərhəd məni keçdi filmi nümayiş olundu. Film 2008-ci il Rusiya-Gürcüstan müharibəsindən sonraki dövrü əks etdirir. İyunun 20-sində Dünya Qaçqınlar Günü qeyd edilir. Bugün Şaumyan sakini Elena Qoqutişvili üçün xüsusilə ağırdır. O öz ölkəsində artıq 2 dəfə qaçqın olub. Mən 1991-ci ildən Çıxınvalidən qaçqınam. 2008-ci il müharibəsindən sonra isə buraya gəlmişik. İki dəfə bu cür ağır günləri yaşamaq çox çətindir. Mən bu filmə ilk dəfədir ki, baxıram və mənə çox maraqlı gəldi. Filmdə Qori ərazisi nümayiş olunub. Tanıdığımız yerlərdir. Orada hal-hazırda mənim yaxınlarım yaşayır. Düzdür, mən qaçqın deyiləm, amma film mənə çox təsir etdi. Biri yaşayış yeridir, digəri isə hər şeylərini məcbur qalıb tərk etdikləri yer. Bu onlar üçün daha da çətindir. Həqiqətən də onlar sərhədi deyil, sərhəd onları keçib. Filmdən sonra diskussiya baş tutdu. Qaçqınlar bir gün öz torpaqlarına qayıdacağı günü hər gün gözləyirlər. Kəpənəkçi İnzibati Birliyinə daxil olan Ambarovka kəndinin əhalisi Marneoli bələdiyyəsinin meriyasının önündə etiraz aksiyası keçirdi. Kənd sakinlərinin bildirdiklərinə görə kəndə suvarma suyu verilmir və kənd təsərrüfatı torpaq sahələrində becərilən məhsul xarab olur. Bir dəfə bu cəmaat desin, ya deputat, ya sesini biz də maraqlanıb sizin probleminiz nədir? Bir üçün biz. Bizim işdir var, biri bir var, bir var, biri bir var. Yəni, yalnız da öyle. Hadi. Şu alanda bir su üstüne çıkmaz göz başına eriyor. Niye geldi bu? Düzemeli sözlerini olmamış. Halal olsun. Gelin. İnanın da kalabasın. 20 gün bunda kalabasın. Ne diyeyim ben yanlış şu alanda sonra neye kalabasın? Ne yazın be vallahi. Sen düşsün. Sözümüzü demeye bizim hakkımız var. Yazın be lan. Bu zulümü biz çekiyoruz. Ben işte denemsem öyle kalır. Rabo sübüğü gelirlemsem. Ben rabo sübüğü full veririm. Bu da hırlı olur. Hırlı ne olacak? Sen ne yapalım vereceğim gelir. Kırlar öyle ne cümle. 10 gün ne arasında gelirem gelirem. Çekirim basalım. Bak derdimizden. Bire vermiyor. Hadi söyle o zaman. Ne diyor? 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 Biz gelmişiz Zahur müəllimlə, Zahur Darğalımla onunla görüşməyə gəlmişik. Biz artıq 7 ildir bu vəziyyətdəyik. Sula bax, su bizdə yoxdur. Sular bütün piçənələrə verilir, yoncalar sulanır, bizdə su yoxdur. 3 gündür bu cəmaat əkinin içində, arvat, uşaq hamısı bu günün ağzında, bu üstünün ağzında oturub su gözləyirlər. Badımcan basırmaq lazımdır. Badımcan da 3 gün, 4 gün ərzində basırmasa, o badımcanı turlamaq lazımdır. Bu gələn bu cəmaat Keşəli Ambarovka kəndinin sakinləridir. Bu qədər gəldi, qalanlarını orada saxladıq. Kənddə dururlar, gözləyirlər. Hökumətdən xahiş edirik, bizi su ilə təmin edilsinlər. Arıqda su var, Alik, Votxozun milliorasiyanın böyüyü. Alikdən xahiş edirik, o suyu bizə versin. Alikin özü laf yaxşı bilir, bizə 7 gündən bir su verir. Bəli, dəfələrlə müraciət edir, heç bir nəticəsi yoxdur. İndi deyirlər, böyük bir motor var, o motoru xodlayaq, motor xodlansın, suvarma olsun. Hara müraciət edirsiniz? Alikə müraciət edilmişik, bu aidiyyət orqanlara müraciət edilmişik, sesiliyyətə müraciət edilmişik, deputata müraciət edilmişik. Heç Meriyə müraciət eləməmişik. Bugün yığışdıq, meriyə deyək bu gün bura. Heç bir nəticəsi yoxdur. Biz də gəlmişik, Zahur müəllimə xahiş edirik ki, bu cəmaat yazıqdır valla. Bizim problemimiz illərdən bəri olan su problemidir. Kəndimizdə, məsələ, pasatka deyilir, ştil basırılır. Nə suyumuz yoxdur. Qapılarımız ayrı yanır, kənddə yerlərimiz ayrı yanır. Pasat qrafikindən asma bir həftədən bir su gəlməlidir bizə. Su da 4 gün bundan qabaq gəldi, düzdür. Qrafikin 4 günü gəlib, amma bir baş deyilir, su gəldi, bir kağı damlıq kəsilib. İndi də bugün təmiz qurmuşdur su. Cəmaat da yığılıb, hörmətli merimizin yanına gəliblər ki, yəni müraciət edirlər, bizim su niyə gəlmir? Yəni biz də kəndiyik, biz kəndçiyik, əkinlə, dişinlə dolanırıq, bu dövlətin vətəndaşıyıq məsələ. Problem elə, məsələn, mən 33 yaşım var eləmi, mən gözümə çəndən bu problemdir. Davam edir,
Kimse bizimle maraqlanmır. Yani gəlib məsələ bir yerli hökumət demir ki, bu millət yazıqdır. Kimse baxmır. Kənd sovetinə düzü mən şəxsən müraciət eləməmişəm. Deyilənə görə müraciət eləyiblər, amma bizlə kənd soveti heç vaxt. Mən özüm məsələ irəlidən eləmişəm kənd sovetinə. Hə, gətirib sənin yerini suladacam, amma mənim yerim külə dönüb gedib. Gedirik məsələ. Daq orada belə bağlayırıq. Açısına bağlamaqla nə xeyri var? Yenə də su gəlmir ki, gəlmir. Gedirsən deyirsən ki, daqa var bağlamışam yerimi sulat. Deyir ki, get motor xodda. Biz motora yaşda qor bağlayıq. Niyə motor xoddatmalıyıq biz? Nə üçün xoddatmalıyıq motoru? Tələbimiz odur ki, yəni, burada yığılıblar, merin yanına gəlblər, zar darğalının ki, yəni bizim kəndi heç nə yox. Xahişimiz odur, su ilə təmin eləsinlər. Bizim kənd yazıqdır, bu millət məsələ. Bu dəqiqə gedib baxa bilərsiniz, bütün əkinlər eləcə durur, heç kim basırmıyor məsələ. Bu millət nə ilə dolanmalıdır? Bu millətin əkinlə, dişinlə, belə bir şeylə dolanmalı. Kətçiyi, kəndçinin məsələ, dolanması əkindir. Bu da olmayanda millət nə etməlidir? Bələdiyyə meri Zaur Darğallı Ambarovka kəndinin əhalisi ilə görüşdü və qeyd etdi ki, meriya nümayəndələri meliorasiya xidməti ilə bərabər problemin həllinə bugün başlayacaqlar. Əxlam, Ambarovka bugün Ambarovka kəndinin əhalisi mənimlə görüşdü. Nəzarətçi xidməti və meliorasiya xidməti cəlb olunublar. Mənim əvəzləyicim vətəndaşlarla bərabər vəziyyətlə tanış olmaq üçün kəndə gedib ki, qeyd edilən problem yaxın zamanda öz həllini tapsın. Marneoni Mülki Məşğulluq Mərkəzində Milli Qida Agentliyinin dövlət nəzarəti haqqında məlumat xarakterli görüş keçirildi. Gürcüstanın Strateji Tədqiqatlar və İnkişaf Mərkəzi Milli Qida Agentliyinin iş fəaliyyəti və bu sahədə islahatlar haqqında təqdimat keçirdi. Strateji tədqiqatların inkişaf və istifadəçilərin hüquqlarının mühafizəsi qeyri-hökumət təşkilatının təşkilatçılığı ilə istifadəçilərlə və biznes operatorlarla daha bir görüşümüz baş tutdu. Biz görüş iştirakçılarına Milli Qida Agentliyinin iş fəaliyyəti, mexanizmlər və funksiyalar haqqında məlumat verdik. Təqdimatdan sonra qida ticarəti və qida məsələləri ilə bağlı diskussiya baş tutdu. Milli Qida Agentliyi öz iş fəaliyyətini görüş iştirakçıları ilə tanış etdi. Bu istiqamətlə vətəndaşlar onlara maraqlı olan sualları ünvanladılar və hər bir suala müvafiq cavab verildi. Bugünkü gündə Milli Qida Agentliyində olan çağırışlarla istifadəçiləri tanış etdik. Ümid edirəm ki, vətəndaşlar öz iş fəaliyyətləri ilə Milli Qida Agentliyinə aktiv qoşulacaqlar. Görüşə istehsalçılar, istifadəçilər, Milli Qida Agentliyinin və qeyri-hökumət təşkilatlarının nümayəndələri qatılmışdı. Bənzər görüşlər Gürcüstan miqyası ilə 10 bölgədə keçiriləcək.